Salam, Real TV'de Azərbaycanın tanınmış ictimai-siyasi xadimi, Yeni Azərbaycan Partiyası Veteranlar Şurasının sədri Arif Rəhimzadənin profilidir və məkanımız dəyişmir. Akademik Rus Dram Teatrındayıq və Arif müəllimlə çox maraqlı bir söhbət edəcəyik. Arif müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. İctimai-siyasi xadimin belə bir teatr məkanında, foyedə olması. Ümumiyyətlə, teatra tez-tez gedirsiniz. İndi pandemiya dövrünü nəzərə almamaq şərtilə. Mən ümumiyyətlə teatrına maraqlamışam həməşə. Elə bu Rus Dram Teatrına da çox gəlmişəm. Ancaq indi siz demişkən, pandemiya ilə qədər gediş-gəliş yoxdur bir elə. Ümumiyyətlə, sərgi, teatr mən həməşə maraqlandırıb. Bəs özünüz məşğul olmuşsunuz mu incəsənətin bir sahəsi ilə? Yox, incəsənətdə mənim elə bir istedadım olmuyor, heç vaxt. Bəli. Ancaq oxumağı, yəni ədəbiyyat oxumağı nəzərdə tuturam. Vokalist kimi yox. Teatr sənədini çox sevmişəm həməşə. Arif müəllim, kənd təsərrüfatı üzrə birinci ixtisasınız, səhv eləmirəmsə olub. Bəli. Bu sahə üzrə işləmişsiniz mi ümumiyyətlə? Yox, yox. Mən instruktorandan sonra aspiranturaya daxil olmuşam. Leningradda müdafiə etmişəm. Orada bir institut var idi, çox məşhur institut. Vavilovun rəhbərliyi ilə yaradılmış VIR adlanırdı. Sovetski institut Rossinovosa. Orada aspiranturanı qutarandan sonra yemçilik institutuna mən gəlmişəm, burada işləmişəm bir müddət. Sonra oradan məni Nazirlər Kabinetinə işə götürüblər. O vaxtı Nazirlər Kabinetinin sədr müavini Şəmil müəllim Rəsizadə idi, çox belə dəyərli, çox yaxşı bir insan idi, təşkilatçı idi, istedadlı bir insan idi. O məni işə götürdü, işə götürmək də belə oldu ki, ondan qabaq Rəsizadə Şəmil müəllim Kənd Təsərrüfatı Nazirliyində işləyirdi, elmi kurirvət eləyirdi və bizi dəvət elədi, hər institutun demək, rəhbərliyini, rəhbərlik deyəndə mən də orada elmi katib idim. Direktor olurdu, elmi katib, bir də mühasibə. Kifayət qədər statuslu bir vəzifə idi. Bəli. Dəvət elədi, orada sual-cavab verdi və bu sual-cavaba elə oldu ki, görürüm mən hansı nəyə görəsə daha yaxşı o suallara cavab verə bildim. Məni yadda saxladı. Və Nazirlər Kabinetinə sədr müavini gələndə məni ora işə apardı. Orada işlədim bir müddət. Kənd təsərrüfatında, mən sırf kənd təsərrüfatında çox işləməmişəm. İnstitutda işləmişəm. Ancaq elə oradan da 84-cü ildə məni Mərkəzi Komitəyə götürdülər, kənd təsərrüfatı şöbəsinə. Orada da mən kənd təsərrüfatı elminlə və kənd təsərrüfatının bir sahəsi var idi. Yemçilik adlanır. Orada məşğul oldum, orada o işlə fəaliyyətim onunla əlaqədar idi. Və bir müddətdən yavaş-yavaş orada mən sektor müdürü oldum, sonra şöbə müdürünün mavini oldum və 87-ci ildə məni Qubaya rəhbər göndərdilər. Birinci katib. Birinci katib, bəli. Yəni sizin həyatınızda belə çıxır ki, kariyera yüksəlişi çox tez baş verib. Demək olarmı belə? Yəqin ola bilsin. Bəli, yəni ardıcıl olaraq mən Azərbaycana 69-cu ildə gəlmişdim. Ondan qabaq aspiranturanı qutarandan sonra mən bir müddət Rusiyada işlədim. Krasnodar vilayətində. Bəli, seleksiya üzrə, seleksiya stansiyasında. Orada bir məşhur bir stansiya var, Krımsk şəhərində. Sonra oradan gəldim institutda, institutdan sonra da bax bu, pillə-pillə bu işlər başladı. Arif müəllim, bax, qeyd edirsiniz ki, Qubanın birinci katibi vəzifəsinə qədər yüksəldiniz. Bəs ictimai-siyasi fəaliyyətə başlamaq, bu elə birinci katib olmaqdan irəli gəlirdi, yoxsa əslində bu elə bir dövr idi ki, artıq Milli Azadlıq Hərəkatı başlanırdı, artıq ölkə tamam başqa bir ölkəyə çevrilirdi. Bax, Arif Rəhimzadə necə adaptasiya oldu? Məsələn, Sovet dövründə işləmiş bir kifayət qədər təcrübəli bir məmur, təcrübəli bir insan
və ölkə dağılır, yeni bir ölkə qurulur. Necə adaptasiya olundu yeni Azərbaycana? Bilirsiniz, o vaxtı desək ki, adaptasiya kimsə olunurdu. Məni kimi, yəni partiya təşkilatında işləmiş, hökumətdə işləmiş insanlara yaqın düzgün olmazdı, adaptasiya mümkün deyil idi. Çətin idi sizə də. Elə gərgin idi ki, o şuurda olan normativlər, şuurda olan normalar tamamilə pozulurdu. Heç bir cürə ona uyğunlaşmaq mümkün deyil idi. Və yeganə yol bu idi ki, ya bu istiqamətdə hansısa da bir fəaliyyət göstərəsən, ya baş götürüb gedəsən. Siz hansını seçmək istədiniz əvvəlcə? Mən əlbəttə, mən getmək elə bir... Getmək ürəyinizə keçmədi. Meylim yox idi, meylim yox idi. Ancaq çox adam fikirləşirdi ki, bu şəraitdə Azərbaycanda yaşamaq mümkün deyil. Və mən parlamentdəydim. Demək, o vaxtı məsələ belə oldu ki, mən Qubadan qayıdandan sonra məni şöbə müdürü qoydular Mərkəzi Komitəyə. Neçənci ildə olub bu? Bu oldu 87-ci ildə. Və artıq hər şey, dediyim kimi, belə son həddə gəlib çatmışdı. Və o vaxtı Mərkəz Komitənin rəhbəri fikirləşirdi ki, bu cəmaatı necə işlə təmin etsinlər. Mən eyni zamanda demək, Kənd Təsərrüfatı Komissiyasının sədri idim parlamentdə, Ali Səvətdə. Mən elə öz təşəbbüsümlə dedim ki, mən gedib orada işləyəcəm. Yəni, azad edirəm sizi məsələnin həllindən. Və mən keçdim Ali Səvətə. Ali Səvətdə komissiya sədri idim, Kənd Təsərrüfatı Komissiyası. Qanunlar qəbul edirdik. Misal üçün, kənd təsərrüfatı islahatı ilə əlaqədar qanunu biz ilk dəfə hazırladıq və təqdim etdik. Arif məm, bax, qeyd edirsiniz, yeni Azərbaycanın, yəni bir Azərbaycan dövləti olaraq qurulmasında xidmətləriniz olub. Bu xidmətləri özünüz necə qiymətləndirərdiniz? Bugündən baxanda hansı, təbii ki, düz addımlar aydın məsələdir, yəni göz önündədir, amma bəlkə də haradasa səhvləriniz də olub. Bax, Arif Rəhimzadənin ictimai-siyasi xadim kimi hansı səhvləri vardı, yəni bugündən baxanda? Mən hesab etmirəm ki, mənim çox böyük belə xidmətim olubdur Azərbaycanın bugünkü tarixində və mən düşünürəm ki, hər bir Azərbaycanlı Azərbaycan haqqında fikirləşən insan elə bu addımları ata bilərdi, imkanlar olsa. Bir çoxlarının imkanı yox idi. Mən deputat idim, mən danışmaq imkanım var idi. O da ki, mən nətər deyim, səhnə üzərində idim. Ancaq ürəkdən istəyən ki, bu vəziyyəti dəyişsinlər, bu dağıdıcı meyillərin qarşısını alsınlar, insanlar çox idi. Onların məndə olan imkanları yox idi. Siz sadəcə öz kürsünüzdən istifadə edə bildiniz, düzgün. Mən istifadə edə bildim, bəli, istifadə edə bildim. Düzdür. Elə deputat olanların hamısı da bu mövqədə dölüydü. Əks mövqədə olanlar da var idi. Hesab edirdilər ki, elə bir təhəri başımıza girəyək və özünü müdafə prinsipini əsas qoyurdular. Belələr də var idi. Ancaq bir müddətdən sonra başa düşdülər ki, burada özün müdafiə məsələsi ola bilməz. Azərbaycan dağılır, Azərbaycan son həddə gəlib çatıbdır. Yəni, bunu tək xalq yox, o vaxtı rəhbərlik eləyənlər də artıq anlayırdı. Ona görə də Heydər Əliyevə müraciət etdilər. Azərbaycanda partiya yarandı. Yəni Azərbaycan partiyası 92-ci ildə yarandı bu partiya. Bəli, Noyabr ayında. Partiyanın yaranmasından əlaqədar 91-lər deyən bir siyahı var idi. 91 nəfər bəli müraciət etmişdi. 91 nəfər müraciət etdilər ki, belə bir partiya yaratmaq lazımdır. Və bu partiya, hətta belə bir orada kəlmə var idi ki, Heydər Əliyev kimi uzaq görən, istedadlı bir insan yaratsa, bu Azərbaycanın bir neçə nəsili üçün kamillik məktəbi ola bilər. Azərbaycanı dirçəldə bilər. Və ondan sonra bax, bu proseslər başladı. Bu proseslər başladı. Hamı başa düşürdülər ki, Heydər Əliyev gəlməsə, bax, bu vəziyyətdən çıxmaq mümkün deyil. Siyasi iradə sözünü necə xarakterizə eləyərdiniz?
Siyasi irade ne demekti? Siyasi irade, ben öyle başa düşürüm. Birinci, siyasete düzgün başa düşmek. Ve o siyaseti hayata geçirmek. Siyasi irade budur. Siyasi irade odur ki, öz üzerine karar kabul etme mesuliyetini götürebilirsin. Siz geri gelmişken karar kabul etme mesuliyetini götürebilen siyasetçilerden olmuşsunuz mu yani? Ben yani öyle bir vazife tutmamışım ki. Yani. Ama her halde benim adımdan. Ben bir pozisyonda olmuşsunuz. Bu proseslerde ben iştirak etmişim ve ben insanlara çalışmışım ki inandıram ki bak bu işler lazımdı. Bak parlamentin sedir muavini olmuşsunuz öyle çekilişten evvel dediniz 11 yıl. Az müddet değil. Olup orada da öyle meseleler olubdu. Öyle mesele olubdu ki, misal için laf elə rehberlik de, ben parlamentin rehberliğini nezarda tuturam. Narazı olubdu. Ancak onu ben keçirə bilmişim. Ben indi o meseleleri açmak istemiyorum. Kimisə adını çekmek istemiyorum. Böyle hallar olubdu. Misal için, bir meseleni getirin. Buyurun elbette. Bakın görün indi. Kanun kabul olunandayken insanların gaz təminatı, su təminatı vesaire böyle bir fikir seslenirdi ki əhali özü gerek o saygaçların pulunu, onun çekilmesi pulunu onlar versinler. Nazirlər Kabineti səviyyəsində, diğer səviyyələrdə hesab edilir ki, bu belə olmalıdır. Mən hesab edirdim ki, yox. Mən hətta o vaxt ki, Nazirlər Kabinetinin rəhbərinin adını çəkmək istəmirəm, dedim. Siz bazara gedəndə özünüzlə çəkməkdən tərəzə aparırsınız? Dedi, yox. Dedim, mən nəyə görə onda o ki, mən pulunu verməliyəm. Bəli. Kim çəkir, kim təmin edir, o da onun pulunu verməlidir. Və həqiqətən də oradan da şey oldu, ancaq nazir biz parlamentdə onu elə qəbul elədik. İndi də bax bu məsələ belədir. Digər məsələlərdə gətirmək olar. Mən səmirəm onu uzun uzad danışam. Ancaq hər halda mən düzgün hesab elədiyim məsələnin üstündə həməşə dururdum. Yeri gəlmişkən bazar qeyd elədiniz. Özünüz alış-verişi sevən adamsınız. Alış-veriş nə tarı? Bazarı ailəyə mən eləyirəm. Bəli, siz eləyirsiniz. Maraqlıdır. Yani pozisiyada olan, yani ictimai siyasi xadim, vəzifə sahibi, yani eyni zamanda da özünüz baxırsınız bütün məsələlərə. Bəli, mən ev məsələsindən məşğul olurum eyni zamanda. Arif müəllim, siyasi fəaliyyətinizi tənqid edənlər çox olub. Bəli. Əsasən, nəyə görə tənqid ediblər? Düz hesab elədiyim şeyi demişəm. Tənqidə zədə baxmadım. Sizinlə bir cəbhədə olanlar sizi tənqid edib, yoxsa əks cəbhə, yəni müxalifət cəbhəsi? Çox adam məni tənqid edib. Aha, mən hər iki cəbhədə. Mənim çıxışlarımla əlaqədar, mənim fikirlərimlə əlaqədar, mən çox tənqidə məruz qalmışam. Arif müəllim, idmana münasibətiniz necədir? Nəyə? İdmana münasibətiniz necədir? Mən idmanla çox məşğul olmuşam. İndi bu pandemiya ilə əlaqədar bir qədər bu məsələlər məhdudlaşıbdır. Ancaq mən üzgü ilə çox məşğul olurum. Mən cavanlıqda, mən Gəncər şəhərində doğulmuşam və orada böyümüşəm. Mən Gəncə şəhərinin basketbol komandasının, yığma basketbol komandasının üzvü olmuşam. Sonra onu davam etdirmişsiniz? Sonra onu davam etmədim. Sonra üzvü ilə zatla məşğul olmuşam. Belə, anam dedi, yaxşı, de, hava kimsən bundan məşğul olacaqsan. Bəs bugün boş vaxtlarınızda nə işlə məşğul olursunuz? Maraqlıdır. Yəni, kifayət qədər böyük bir dövlət fəaliyyəti, ictimai-siyasi fəaliyyətiniz olub və Yeni Azərbaycan Partiyasının Veteranlar Şurasına rəhbərliyi edirsiniz. Bunlardan başqa hansısa nə bilim, hobbiniz deyək ya işdən əlavə maraq dairənizdə olan sahələr ki, Arif Rəhimzadə onu daha çox vaxtı olan kimi elə ora qaçır, elə onunla məşğul olur. Mən agronomam, ixtisasca. Agronom, bəli. Durbalaca həyatım da var. Bax, orada əkin, səpinlə çox ciddi məşğul olurum. Aha, orada eksperimentlər eləmişsiniz heç? Yox, eksperiment yox, ancaq çalışıram ki, oranı belə abadlaşdıram, yaxşı bir səviyyədə saxlayam. Bu da çox vaxt tələb edir, özü də güc də tələb edir, açığını deməliyəm. Amma özünüz məşğul olursunuz mütəmadi. Bəli, bəli, bəli.
Ve bir sual da vereceğim Arif müəllim. Bax, bugündən bu olanında bütün bu keçmişinizə təəssüf elədiyiniz hansı məqamlar var? Ki, yəni Arif Rəhimzadə bugün məsəl üçün həmin hadisələrə baxanda təəssüf eləyir və o təəssüfün də bir əsası var, bir məntiqə əsası var tutalım. Var mı belə bir xiffət çəkdiyiniz məqamlar ki, mən hadisələrlə əlaqədar, ictimai həyatda fəaliyyətimlə əlaqədar təəssüf eləməyim yoxdur mənim. Aha. Mən çünki hesab etmişəm ki, düzgün hərəkət edirəm indi də. Ancaq bəzi insanlara münasibətimdə bu hissiyyət yaşayıram. Yox, yanılmasın, yox. Lazımi diqqət yetirməmişəm onlara, misal üçün. Onlar pensiyada olublar. Yəni, mən hansısa da formada onlarla əlaqə yaratmamışam. Həlbəttə, o vaxtı bu haqda mən fikirləşmirdim. Ancaq indi bu yaşa dolandan sonra hesab edirəm ki, həlbəttə, mən daha diqqətli olmalıydım o insanlarla. Onlara, nətər deyim, kömək eləyəydim, hansısa da məsələlərlə daimə vəziyyətlərini öyrənəydim. Bax, bu məsələdə mən... Yəni, o xiffət var içərinizdə. Arif müəllim, təşəkkür edirik bizimlə bu səmimi söhbətə Realın profil layihəsində razılıq verdiyiniz üçün və mən əminəm ki, Arif Rəhimzadənin profilini bu qısa müddətdə təqdim edə bildik. Necə bilirsiniz? Mən sizə minnətdarım bildirmək istəyirəm. Sözün doğrusu, mən reklamdan zaten çox uzaq bir insanım. Və siz deyəndə fikrim də yox idi ki, bu verilişə gələm. Ancaq siz də məni inandırdınız ki, bu belə, nətər deyim, pozitiv bir halda öz şəxsiyyətini şişirtmədən olan bir söhbət. Yəni, bu olan məsələləri danışdıq. Bəli, həlbəttə. Mən misal üçün heç vaxt özüm haqqında danışmaq xoşlamıram. Və məni çox narahat edir. Bizim bəzi yoldaşlar var. O hadisələri danışanda elə danışır ki, güya bu olmasaydı, Heydər Əliyev ağır bir vəziyyətə düşəcəkdi. Heydər Əliyev dedi, bunu nə təriləyək? Mən dedim, bunu belə eləyək. Nə bunu, bu. Amma özün reklam eləyir əslində. Özünü reklam eləyir, ağılsız bir reklamdır. Çünki Heydər Əliyev o qədər belə dahi, o qədər uzaq görən insan idi ki, ona heç bir şey lazımdır öyle idi. Sən dediyin gün, o 10 dəfə ondan dərinliyini öyrənirdi və lazımı o hərəkət edirdi. Elə bu da əslində, belə deyək, bu etirafda Arif Rəhimzadənin profilinin elə bilin ki, əsas məqamı idi. Yəni, siz onu açıqladınız ki, reklamdan uzaq sadəcə olanları şişirtmədən təqdim etmək. Arif müəllim, bir daha təşəkkür edirik. Can sağlığı arzu edirik sizə. Siz sağ olun. Real TV-də Azərbaycanın tanınmış ictimai-siyasi xadimi, Yeni Azərbaycan Partiyası Veteranlar Şurasının sədri Arif Rəhimzadənin profili idi. Çəkilişə yaratdığı köməyə görə Akademik Rus Dram Teatrına təşəkkürümüzü bildiririk. Salamat qalın.